Vətən müharibəsi zamanı erməni silahlı qüvvələrinin dinç şəhər və kəndlərimizi atəşə tutması nəticəsində dağılan evlərin bərpası prosesi davam etdirilir. Ağcabədi rayonunda da tikinti və təmir işləri sürətlə aparılır. Rayonun daha çox dağıntılara məruz qalan Yuxarı Qiyamətdinli, Hacılar, Qaraxanlı, Minaxorlu, Arazbar, Boyat kəndləri və Hindarx qəsəbəsində də bərpa prosesinə start verilib. Hal-hazırda Yuxarı Qiyamətdinində təmir, bərpa və yenidən qurma işləri ilə məşğuluq. Yenidən qurma işlərində 5 otaqlı mənzildə kürsü səviyyəsində hörgü işləri gedir. Və çalışırıq ki, qısa müddət ərzində yüksək keyfiyyətlə evləri tikib vətəndaşlara təhvil verək. Qeyd edək ki, Ağcabədi rayonu ərazisində 7 yaşayış evi yenidən tikilir. 300-dən çox ev isə təmir olunur. Hazırda tikintisinə yeni başlanılan evlərin bünövrə hissəsinə beton tökülüb hörgü işləri aparılır. Yaxın vaxtlarda yenidən tikilən və təmir olunan fərdi yaşayış evləri tam hazır şəkildə sahiblərinə təhvil veriləcək. Ermənilər tərəfindən atılan mərmilər vətən müharibəsi zamanı bir neçə dənə mərmi atdılar. Bizim evimizi yararsız vəziyyətə saldılar. Tamamilə yox oldu. İndi bugünkü gündə Allah köməkləri olsun. Əmək şəkindən də yaxşı keyfiyyətli ev tikib bizə təhvil verəcəklər. Oktyabr ayının 9-unda müharibə şəraitində bizim evimiz safizmlə dağılmışdı. Cənab prezidentimizə çox təşəkkür edirik. Bugünkü gündə evlərimizin hamısını bərpa edirlər. Sentyabrın ayının 27-sində müharibə başlayarkən bu vəziyyətlə bizim evimizi vurub darbadağın ermənilər tərəfindən məhv elədilər. İndi də ki, bizə gözəl üsulda evimizi bugün gündə tikib verirlər. Qeyd edək ki, 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan silahlı qüvvələrinin hücumları nəticəsində ölkəmizin bir sıra şəhər və rayonları artilleriya və ballistik raket atəşinə tutularaq mülki obyektlərə, fərdi yaşayış evlərinə və infrastruktura iri miqyaslı zərər vurulub. Dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması məqsədi ilə Prezident İlham Əliyevin 2020-ci il 6 noyabr tarixli sərəncamı ilə Dövlət Komissiyası yaradılıb. Həmin komissiyanın nəzdində müxtəlif dövlət qurumlarının əməkdaşları və mütəxəssislərindən ibarət işçi qruplar tərəfindən ümumilikdə 11 şəhər və rayon ərazisində 10 mindən çox obyektə baxış keçirilib, qiymətləndirmə və təmir tikintinin ilkin planlaşdırılması işləri aparılıb. Ziyan dəymiş obyektlərin tam bərpası və təmir tikinti işlərinin aparılması üçün sifarişçi funksiyaları, habelə inşa prosesində həyata keçiriləcək işlərin təşkili və əlaqələndirilməsi Dövlət Şəhərsalma və Arxitektura Komitəsinə həvalə edilib. Artıq 11 rayon və şəhərdə bərpa təmir tikinti işlərinə başlanılıb.